Dostlar, salam aleykum. Gənciyə obyektə gəlmişəm, parfümlər. Nə görsəm yaxşıdır. Kiminsə burnunu qırıb qoyublar obyektə. Bu nədir? Allahu ekber, belə bir dizayn yoxdur. Nə qardaş? Sen gözəlliyə bakıyorsun. Kendi içərdən bir nə göstərmişsin. Həqiqətən də bak, Allah var da bak. Bir tərəm obyektin dizaynını necədir, bir tərəm rəylərdə yazın. Kendi içərdən dizaynını göstərmişsin. Ne kadar yavaş olursan ol, başlamayan herkesten öndesin. Dostlar, dekorasiyaya bakın. Bu parfümerimizin profesyonel parfümerimizdir. Onun öz burnudur. Elə bir iki kopyasını çıkartıp koyup buraya. Axı, dəqiq burnundur, yoxsa... Səkisi Mart'a göre gələn ətirlər göstərəcəm sizə. Yaxınca, yaxın geçin. Ünvanı göstereyim, ünvanımız haradır. Bak, ünvanımız Gəncədə. Ünvansamdan aşağı Huzeyir Parkı. Bank Respublika ilə üzbəyiz. Çok asandır. Tantoni dönərin yanındır. Gözlürəm sizi, Gəncədə yap, gözlürəm sizi.